Şaban ayının 4-də müsəlmanlar İmam Əli və Ümürbəninin oğlu İmam Həsən və İmam Hüseynin qardaşı Kərbəlada İmam Hüseyn dəstəsinin bayraqları Həzrət Əbülfəzl Abbasın mövlud gününü qeyd edirlər. Həzrət Abbas hicrətin 26-cı ilində dünyaya gəlib, çoxlu fəzilətlərinə görə Əbülfəzl, yəni fəzilət atası və sahibi ləqəbini qazanıb. Qısa ömür sürməsinə baxmayaraq, Həzrət Abbas Allah yolunda misilsiz xidmətlər göstərib. Əlbəttə ki, həyatının kulminasiya nöqtəsi hicri tarixi ilə 61-ci il Məhərrəm ayının 10-da Kərbəlada baş verən hadisədir. Minlərlə düşmən əskərinin mühasirəsində olan İmam Hüseyn İslam bayrağını məhz kiçik qardaşına tapşırır. O da bu missiyanın öhdəsindən layiqincə gəlir. Düşmən bu bayrağı onun əllərindən ala bilməyəcəyini anlayır. Həzrət Abbas bayrağı əldən vermir, qollarını qurban verir, amma Hüseynin əmanətinə xəyanət etmir. Həmin hadisələrdən 1400 ilə yaxın vaxt ötməsinə baxmayaraq, Əbülfəzl Abbas şücaət və sadiqlik, qeyrət və mərdlik rəmzi kimi qəlblərdə yaşamaqdadır. Həzrət Abbasın ömrünün son anları mənbələrdə müxtəlif cür təsvir edilir. Bunun elə də böyük əhəmiyyəti olmasa da, Həzrət Abbas son nəfəsinə qədər Allahın layiqli bəndəsi olub, onun dostları ilə dost düşmənləri ilə düşmən olub. Mömin zindanı adlandırılan bu dünyaya vida edərkən isə gələcək nəsillərə ideal qardaş, sadiq, dost, kamil, müsəlman obrazını miras buraxıb.